Belə olacaq qapıda 75 Emil Həbibov, 6 Abdullah Xaybullayev, 27 Yarl Margarita, 13 komandanın kapitanı İdris İnqilablı. Heyəti bu cürdü qapıda 95 Rəvan Kazımov, 37 komandamızın kapitanı Elton Əlibəyli, 70 İbrahim Novruzov, 41 Samir Həsənov, 85 Aşkın Abazərov, 67 Fariz Xeyrullayev. Fit səslənir, qarşılaşma başladı. Komandamıza uğurlar arzulayırıq. Uğurlar Neftçi. Mərkəzdən topu oyuna komandamızın futbolçuları daxil etdi. Samir Həsənov. At yerinə yetirdi Rüfət Abbasov. Rüfət Abbasov irəliyir. Rüfət cərmə meydançasındadır. Abbasovun ötürməsi yerlə qapıya zərbə və gol! Hesab açılır. Əla ötürmə, əla gol Bahadır Quliyev. Qolla tamamlandı Bahadır Quliyev. Hesab açır. Komandamız niyyətində mövsümdə ikinci ən məhsuldar oyunçudur Bahadır Quliyev. Ən çox fərqlənən təbii ki Ağdadaş Salyansk. Qapıdan zərbəni yerinə yetirdi, irəli ötürmə və hakim ilk hissəni yekunlaşdırır. İkinci hissənin startından sonra topu rəqib qapısından keçirdi oyuncularımız, amma oyundan kənar vəziyyət var idi burada. Ötürmə edir Ağdadaş Salyansk. İbrahim önünə atır topu. İbrahim Novruzovun zərbəsi. Top qapıdan keçir, gol! Hesab 2-0 olur İbrahim Novruzov. Onun zərbəsindən sonra top rəqibə də deyir və qapıya daxil olur. Hesab 2-0 olur. Komandamız üstünlüyünü 2 topa çatdırır artıq. Əvəz etmə hazırlaşırdı komandamızda və həmin əvəz etməklə birgə bu sürət yığır. Amma topa daha yaxın idi İdris İnqilablı. Ondan da aldı topu Rüfət Abbasov. Ötürmə cərmə meydançasına. Zərbə və gol! Gol, gol, gol! 3 olur hesab. 3-0. Cavanşir Şahbazlı idi, səhv etməmişə, meydana daxil olan kimi fərqləndi futbolçumuz. Xeyr, Elcan Əbilov. Elcan Əbilov fərqləndi. Üçüncü qolumuzun müəllifi Elcan Əbilov olur. O belə qolu vurduqdan sonra Rüfəti təbrik etməyə gelir. Əlasız uşaqlar, təbriklər, hesab 3-0 olur. Əzimkarlıq, sona qədər mübarizə və üçüncü qol. Fit səslənir, qapıya zərbə indirilir və top qapıdan keçir. Hesab 3-1 olur. Samir Həsənov və qarşılaşma yekunlaşır. Komandamız 2024-cü ilə də qələbə ilə başlayır. Təbriklər Rəşad Abdullayev, təbriklər Neftçi 2. Komandamız 3-1 hesabı ilə 19-cu turu qələbə ilə başa vurur.